Pakistan Ermənistanla diplomatik münasibətlər qurmayan azsaylı dövlətlərdən biridir. Dost ölkə Azərbaycanın torpaqlarının işğalı səbəbindən Ermənistanı rəsmi olaraq tanımayıb. Azərbaycanla Pakistan arasında dostluq münasibətləri bu gün bir çox ölkələrə nümunədir. Azərbaycanın yanında Pakistan kimi belə bir güclü dövlətin olması bizim gücümüzə güc qatır və gələcəkdə də bir çox geosiyasi güclərin nətəlləşməsində mühüm rol oynayır. Mən sadə biliram ki, gələcəkdə biz həm iqtisadi əlaqələrimizi, həm mədəni əlaqələrimizi daha da genişləndirməliyik və bu baxımdan çox böyük bir potensialın olduğunu nəzərə alaraq Pakistanla daha sıx əməkdaşlıq etməliyik. Pakistan 44 günlük vətən müharibəsində də Azərbaycana mənəvi, siyasi, diplomatik dəstək göstərdi. Mütəxəssislər hesab edir ki, Azərbaycan dost ölkənin istər terrorla mübarizə, istərsə də mina təmizləmə təcrübəsindən yararlana bilər. Pakistanın bu istiqamətdə təcrübəsi mövcuddur. Ümumiyyətlə Pakistanın hərbi sənayesi həm yüksək inkişaf səviyyəsinə malikdir, eyni zamanda da Pakistanın ümumiyyətlə hərbi əməkdaşlıq sahəsində geniş təcrübəsi mövcuddur. Bu baxımdan mən hesab edirəm ki, Pakistan-Azərbaycan əməkdaşlığı keyfiyyətcə yeni bir mərhələyə qədəm qoymaqla tərəflərin maraqlarına tam cavab verir. Bu gün Azərbaycanın Pakistanla hərbi əməkdaşlığı Bu eyni zamanda bizim əldə olmuş uğurdan sonra müdafiə sənayemizin inkişaf ettirilməsi üçün də töhfə olacaqdır. Çünki növbəti mərhələdə Azərbaycan silahlı qüvələri öz uğurunu iqtisadiyyata inteqrasiya ettirməlidir. Müdafiə sənayemizi inkişaf ettirməli və öz istehsalımız olan silahlarımızı artıq beynəlxalq satışa təqdim etməyə hazır olmalıdır. Prezident İlham Əliyevin qeyd etdiyi kimi, Azərbaycan bölgədə sülhün tərəfdarıdır. Pakistanla hərbi əməkdaşlığımız isə dünyada sülhün bərqərar olunması işinə töhfə verəcək.